Çünkü yani orada ben gördüm belediyede bir belediye harca bir 2 saatimi kimi, 3 saatimi kimi yani belediyede bizim gözümüz açık oldu. Ben gözümüz diyende benim gözüm açık oldu. Ve orada ölümcül dövülerek yani bura baş işkence verilerek insanlar var idi orada ve yoxud da ki necə şey diyeyim. Yani çok çetin anlardı. Yani o böyle sözle ifade olunmayan anlar idi. Yani necə izah edeyimse. Yani belə deyim de belki normal insan onu görseydi ya ne bileyim infarkt istərdi, şoka düşerdi. Deyici yani normal insanı bu həddəcən döyməzsə. İç orqanlar çıxmışdı çölə. Ne bileyim gözü çıxmışdı. Eləsin vardı yani bura bak çok bərbat halda idi de yani. Bunun yani həkim köməklə də hətta yani o qaytarmaq olmazdı həyata. Faktı, əgər mən belə deyə orada olmuşam, mən sizə reallığı danışım da. Bu günləri mənə düşüb ki, mən yalan danışım. Niyə görə deyirəm? Mən əgər bu günləri bilsəm ki, əgər mən döyülürəmsə, döyüləcəmsə və yaxud da mən qorxub qaçaram və yaxud da ki, hər hansı bir müqavimət göstərərəm. Yəni çox rahatçılıq şəkildə gəlirdilər, bizi götürdülər, hər hansı birimizi apardılar və ayrı bir yerə qoydular ki, biz gəlib misal çəkirəm də, bu günləri mən döyülmüşəmsə, gəlim qardaşa deməyim ki, qardaş, bəs mən döyülmüşəm, orada səni döyəcəklər, ha, özü hazırlıqlı görgünə və yaxud da hazırlıqlı tutkuna. Və bizi o cürə ayırdılar və döyüləndən sonra apardılar bizi müstəntiqin yanına ki, müstəntiqə ged izahat verginə. Bizdə də belə deyək də, döyüləndən sonra deyirdilər ki, sən bunu heç bir yerdə gedib danışa bilmərsən, şükür Allah indi rahat danışa bilir, yəni o halında danışa bilmərsən, sən bunu heç yerdə deyə bilmərsən, sən ölkədən çıxışın qadağandır və sən vətən xainisən. Bu günləri mən 4 ayın əsgərim, mən vətən xaini necə ola bilərəm? Çox maraqlı sualdır da yəni o. Mən o hakimə də orada sual verdim və oradakı o gələnlərin insanlar ki var, onlara da o sualı verdim, hamısı da deyənib baxır. Bir nəmə Azərbaycan Respublikasının ikinci qrup Qarabağ 50-lən, yaxşı onda vətən xainisinizə ikinci qrup Qarabağ 50 ola bilərəm. Bu günləri mən orada olanda, gözü əliyağı bağlı göndərmişdilər bizi. Niyə görə gözü əliyağı bağlı göndərmişdilər ki, bu günlər hal-hazırda mülkü də olan yəni vaxtında, bu günlər yəni əliyağımız açıqdır və biz bu günlər əgər onları tanısıq, misal çəkirəm, ən azından zor tədbiq eləri döyərik və yaxud da ki, yəni hər hansı bildiyimizi eləyərik. Ona görə əliyağı bağlı göndərmişdilər biz ona ki, heç bir şey eləyə bilməyik. Çünki onlar yəni çox düşünülmüş, ağıllı dərəcdə yəni hərəkət eləmişdilər. O köhnə hərbisi olub, yəni, hal-hazırda əgər sökülməyibsə, əgər mən bir dənə yəni mən sübutla, dəlillə harda döyülmüşəm, necə döyülmüşəm və onu da göstərə bilərəm. Çünki niyə görə deyirəm, yəni o anlar ki, yəni harca belə deyək də, bir ay ki, 15 gün mü ki, və yaxud da 20 gün kimi, yəni kontuziya aldığıma görə dəqiq adımda qalmayıb, amma yəni bir şeylər var ki, yəni onları mən dəqiq bir dənə göstərə bilərəm ki, mən fakt burada əziyyət çəkmişəm.